R-dən R-ə qədər olan çevrilmə üçün biz bunu dolayı yolla etdik. Lakin çevrilmələr nəticəsində mahiyyətcə artan vektorları tapmaq bizim üçün maraqlı oldu. Vektorun çevrilməsi vektorun fərqli uzunluğa malik bir versiyasına bərabərdir. Əgər bu sizə tanış görünmürsə, sizə xatırlada bilərəm. Çevrilmək üçün əsas vektorlara baxaq. Əvvəlcə çəkək. Bu R2-dən R2-yə qədərdir. Burada R2-ni təsvir edək. Tutaq ki, V1 vektoru 1 2 vektoruna bərabərdir. Bizdə həmin vektorun əhatə etdiyi xətlər var idi. Bu problemi bir neçə video əvvəl etdik. Bu xətt boyunca biz çevrilməni görmüşdük. Bu xətti L adlandırsaq, T çevrilməsi vektorların bu xəttə nəzərən əksini verirdi. Vektorlar L boyunca çevrildi. Əgər bu çevrilməni xatırlayırsınızsa, Məndə təsadüfi x vektoru var və çevrilmə bu vektoru belə bir hala çevirir. Bu sadəcə xəttin üstündən keçdi. Bu x-in çevrilməsidir. Əgər o videonu xatırlayırsınızsa, bizə heç olmasa alternativ əsasda çevrilmə üçün matrisi müəyyən etməyə imkan verəcək əsas dəyişikliyi axtarırdıq. Sonra standart əsasda çevrilmə üçün matrisi müəyyən edə bilərik. Seçdiyimiz əsas isə çevrilmə ilə çox dəyişməyən Nə yay yalnız çevrilmə ilə uzunluqları artan əsas vektorlar idi. Məsələn, V1-in çevrilməsi V1-in özünə bərabər idi. Yəni deyə bilərik ki, V1-in çevrilməsi 1 vur V1-ə bərabərdir. Beləliklə, buradakı kiçik formata uyğun yazsaq, lambda da bu halda 1 olardı. Təbii ki, bu vəziyyətdə vektor V1-dir. Bu çevrilmə sadəcə V1-in uzunluğunu bir dəfə artırdı. Eyni sualda başqa bir vektora da baxmışdıq. Tutaq ki, V2 vektorumuz var. Yəni deyək ki, 2, -1. Çevrilməsinə baxsaq, xəttə ortoqonal olduğundan belə çevriləcəkdir. Bu da olduqca maraqlı bir hal yaratdı. Çünki bu vəziyyətdə V2-nin çevrilməsi nəyə bərabərdir? Sadəcə -V2-yə. -V2-yə bərabərdir. V2-nin çevrilməsinin -1 vur V-yə bərabər olduğunu deyə bilərsiniz. Bunlar bizim üçün maraqlı idi. Çünki əsas vektoru yeni baza kimi təyin etdikdə çevrilmə matrisimizi anlamaq çox asan oldu. Bu əsasla hesablamaq çox asan idi. Bunu gələcəkdə bir az daha araşdıracağıq. Ümid edirəm ki, bunların maraqlı olduğunu anlayacaqsınız. Müstəvidə də vektorları əhatə etdiyimiz hallar da var idi. Sonra müstəvidən çıxan belə bir vektorumuz var idi. Biz bunun üzərindən hər şeyin nəqsini alırdıq və deyə bilərik ki, bu çevrilmədə qırmızı vektorlar heç dəyişmir və bu aksi olunurdu. Bəlkə də bunlar yaxşı əsaslar yarada bilər və ya bunlar əsas vektorlar yarada bilər. Belə də oldu. Ümumiyyətlə biz həm şa çevrilmə ilə, həm artan vektorlarla maraqlanırıq. Bütün vektorlar belə olmayacaq. Elə deyilmi? Burada çəkdim vektorun X vektorunun yalnız uzunluğu yox, istiqaməti də dəyişir. Uzunluğu dəyişən vektorlar tam tərsin istiqamətə də yönələ bilər. Bu istiqamətdən o istiqamətə və ya oradan gedə bilərlər. Ola bilsin ki, bu X və sonra X-in çevrilməsi X-in 60 versiyası ola bilər. Bəlkə də belədir. Məncə onların əhatə etdiyi xətt dəyişməyəcək. Buna görə də biraz narahatıq. Onların xüsusi adı var və mən bunu aydınlaşdırmaq istəyirəm, çünki əhəmiyyətlidirlər. Bəzən tələyə düşsək də, bu oynadığımız hər hansı bir oyun deyil. Əslində əhəmiyyətlidirlər. Onlar əsasları müəyyən etmək üçün əhəmiyyətlidir, çünki bu əsaslarda çevrilmə matrislərini tapmaq daha asandır. Onlar daha təbii koordinat sistemləridir. Çox vaxt bu əsaslardakı çevrilmə matrisləri ilə hesablamaq daha asandır. Buna görə də xüsusi adları var. Bunu ödəyən istənilən vektor T çevrilməsi üçün xüsusi vektor adlanır. Burada lambda dəyəri xüsusi vektorun xüsusi dəyəridir. Buradakı misalda V1, yəni 1 2 vektoru çevrilmənin bir xüsusi vektorudur. Beləliklə 1 2 xüsusi vektordur. Onun müvafiq xüsusi dəyəri 1-dir. Bu vektorda xüsusi vektordur. Vektor 2 -1 o həm də xüsusi vektordur. Çox maraqlı sözdür, lakin mənası çevrilmə nəticəsində uzunluğu artmış vektordur. Daha mənalı şəkildə dəyişməyən vektorda deyə bilərik. Onun müvafiq xüsusi dəyəri -1-dir. Bu çevrilmənin də matrisini xatırlamıram. Nə olduğunu unutdum. Əslində bunu bir müddət əvvəl başa düşdük. Əgər bu çevrilmə matrisini matris vektoru kimi təqdim etmək olarsa, belə olmalıdır. Bu xətti çevrilmədir. Onda çevrilməni ödəyən hər hansı V-nin çevrilməsi lambda vur V-ə bərabərdir. Bu da olacaq, bilirsiniz, sadəcə A vur V olacaq. Bunlara anon xüsusi vektorlar da deyilir. Çünki A sadəcə olaraq çevrilmənin matris təmsilidir. Bu halda bu anon xüsusi vektoru olacaq və bu xüsusi vektorla əlaqəli xüsusi dəyər olacaqdır. Mənə hansısa xəttli çevrilməni təmsil edən bir matris versəniz, bunları tapa bilərəm. Bunları da başa düşə bilərsiniz. Növbəti videoda bunları anlamaq üçün bir yol tapacağıq. Amma bu videoda öyrənməyinizi istədiyim odur ki, vektorlar çox dəyişmir. Bunun nə demək olduğunu anlamağınızı istəyirəm. Bu sözün həqiqi mənasında böyüyür və ya tərsinə çevrilir. Onların istiqaməti və ya keçilikləri xətlər əsaslı şəkildə dəyişmir. Onların bizim üçün maraqlı olmasının səbəblərindən biri də odur ki, Əsas vektorlar çevrilmə matrislərini hesablama baxımından daha sadə hala gətirir və ya daha yaxşı koordinat sistemləri yaradır.